Kaynar ocaq oxuyar bülbüllər çəmən içrə Könlüm açılır gözəl yar yas həmən içrə İşbar ocaq oxuyar bülbüllər çəmən içrə Könlüm açılır gözəl yar yas həmən içrə Ağduxanda xanıyan gör peyranın ola Sağ olun, təşəkkür edirik, minnətdarıq. Məhəmməd Aslanla, əziz tamaşaçılar, bizə yeni qoşulan dəyərli tamaşaçılarımız, bir daha xoş gördük sizin hər birinizi. Hal-hazırda həm söhbətimiz şair publisist Məhəmməd Aslandır. Onun şirin, çox duyarlı, uyarlı söhbətlərini dinləyirik və xanəndə Baxşəli Məhəmmədovu dinlədik və dəyərli musiqiçilərimizə yenə təşəkkür edirik ayrı-ayrılıqda. Məhəmməd Aslan, bilmirəm nə vaxt yazmışsınız, nə səbəbdən yazmışsınız, nəyə yazmışsınız, amma bircə onu dəqiq bilirəm ki, istək yazdırıb, məhəbbət yazdırıb. Deyirəm, bir balaca sizin bir məhəbbət olu şiirlərinizə də bir baş vuraq. Olmaz. Olar, olar. O qayığa da bir, qayıqla da bir səyahət eləyək. Deyir, istəyirsən, istərsən əsəblə gəl, istərsən qəzəblə gəl, istərsən gül çiçəklə gəl, yetər ki gəl, gəl və sən gəl. Doğrudan da bu gəl-gəl harayı, bəlkə də yaşamağın, yaşamaq istəməyin haraydı. Hər nədə siz daha yaxşı bilirsiniz, Məhəmməd müəllim. Xəyalımız görüşəndə, azar fikrin sistə, çəndə, yaddaşını gərək gündə min yol söküm, min yol hörüm, unut məni, unut görüm. Yanaqların tər bənövşə, zər cığalar tərpənişə, Gözləyirəm axşam düşə, bal yuxuna qaçıb girim, unut məni, unut görüm. Gəh alnında telə dönünəm, gəh telində gülə dönünəm, gəhdan yanıb külə dönünəm, tüstüm çıxar bürüm-bürüm, unut məni, unut görüm. Qəlbim daşdır, dözər demə, əriyərsən közərtimə, bu dil bilməz həsrətimə, yaxanı bir tanıt görüm, unut məni. Unut görüm, ürəyinlə di gəl bacar, çiçək üstdən çiçək açar, yuxuların küsüb qaçar, uyumazı uyut görüm, unut məni, unut görüm. Təşəkkür edirik. Mən istəyirəm ki, elə bu məqam, təşəkkür edirik, Habibə, çox sağ olun, ayrıca bir zövq gətirdiniz. Ruhumuza Bayatır Rüzgarı kitabımızdan danışaq. Nağıl belədir, bəlkə də danışanda, hər danışdıqca mənə gəl ki, sehrin itirir. Amma Bayatıda bu anlayış yoxdur da. Ona görə də uzun yaşardı. Dünyanın əvvəlində dədələrin, nənələrin qoşduğu Bayatı bugünə qədər gəlib çatıb. O Bayatlardan da danışaq. Amma mənim diqqətimi çəkən burada Şah Bayatlar, Güllü Bayatlar və bir də Cinas Bayatlar. Bunların imkan varsa bir balaca məzmun incəliyinin fərqinə varaq. Əvvəla cinastan bir iki kəlmə deyim ki, o incəliyi bilək. Niyə dilimizdə, məsələn, poeziya dilində, istər Anadolu türklərinin, istər Azərbaycan türklərinin dilində ümumiyyətlə bizim poeziyamız niyə yüksəkdir? Çünki bizim dilimizdə cinas var, bir də səs uyuşumu var. Məsələn, Ələsgər deyəndə ki, Fərhad gördü, cinaslı zadlara bayatıya keçirəm. Davam edək, bəli. Ələsgər, məsələn, gör nə deyir, Fərhad gördü, sevdi şirin camalın, camalın, şirin dost əlindən, şirin camalın, şirincə dövlətin, şirincə malın, axır zəhirmara döndü, nə döndü. Bunun içərisində ca-ca-ca-ca-ca bu şeirə bir gözəllik gətirir ki, dilçilikdə cinastan kim danışırsa mütləq bundan, mütləq misal gətirir.
Yaxud mən cinasta kərkük bayatılarla misal getirim sizə. Deyir ki, oğlan gəlir yoldan, görür ki, kız var, gül satmaq istəyir. Deyir ki, güldən gözəl, gül gözəl, güldən gözəl. Oğlan gəlir gül alsın, gül satan güldən gözəl. Yəni bunun ağlı yoxdur. Elə bu gülü al günən, həm arvadın olsun, həm də evində gülün olsun. Çox Durdan xırda fikirlərlə böyük mətləbləri ifadə etmək. Çox, çox, çox. Hələ baxın. Abbas Sarqanlının dövründən bir xanımdan şeir deyim sizə. Mən elə bilirəm ki, bu onun sevdiyi Gülgəzpərinin şeiridir. İranda da mən öyrəndim ki, ondan xeyli bayatılar qalıb. Azərbaycanda qalıb. Bax bu dediklərim. Deyir ki, xanımın dadına bax, həm də görünür sabad olubdur, görünür böyük bir ailədə yetişib. Deyir, eyvanın qur ucada, kör möhtaç qurucada, Gülgəzin göz yaşından qalmadı qurucada. Gülgəz o qədər göz yaşı tökdü ki, yer üzündə bir quru yer qalmadı, hamısını selə suya verdi. Birini də deyim mi onunla? Bəli, bəli, buyurun. Gülgəzim gülə daşı, meh daşı, gülə daşı, Yıxar bülbül evini kim atsa gülə daşı. Halbuki gülə atır ha. Ama bu gülün sahibi var, bülbüldür. Gülə atırsa zada atır. Deməli, bütün bu söylədikləri cinas bayatlar adlanır. Bəli, cinas bayatlar. Şah və güllü bayatlar necə? Bilirsiniz, o da zadın arasında olur. Müxəmməsin arasında olur. Müxəmməsin arasında o zadları, bayatıları qoyurlar. Cığa kimi ona cığa da deyirlər. Bax, burada bir mən bayatına deyəcəm. Buradakı xanımların burasında bir tük olur belə, bir çəngə tük belə burulur, zad olur. Onlar cığadır. Bu da o şeirin cığasıdır. Deyir, siz deyiniz birini də mən deyim. Siz də bilirsiniz, siz də söyləyə bilərsiniz. Hə? Nə olar ki? Baxşar mənim, yerə yox. Deyir, aşıq. Bunun adı könül dünyamızdır da. Mənə də gəlir ki, valla şərq ədəbiyyatında aşığın ancaq bu formada yalvarışı ola bilər. Bilirsiniz necə ola bilər? Qərb ədəbiyyatında bu yoxdur. Deyir, aşıq görənə qurban, zülfün hörənə qurban. Mən ki səni görmürəm, səni görənə qurban. Deməli, aşıq öz yarını görmür, amma kimliyindən asılı olmayaraq onu yarı görür. Amma mən bir şey deyim. Bu aşıq deyir ki, mən səni görmürəm, səni görənə qurban. O aşıqın başına daş düşsün ki, onun sevgilisini başqası görür. Amma bu belə deyil fikir. Nəyi nəzərdə tutur? Mən səni görmürəm, əlim əyağım bağlıdır, qardaşıyla qorxuram, atanayla qorxuram. Amma səni görən Allah var, o Allaha qurban olub, səni məndən ayrı salmasın. Səni görənə qurban. Mən səni görmürəm, səni görənə qurban. Məzmun fərqi bundadır, hə? Bəli, bəli. Həm də elə şeirin gözəlliyi bundadır. Doğrudan elədir. Ömrünüzü söz uğrunda gürov qoydunuz Məhəmməd müəllim. Bu gürovun qazancı nə oldu sirdə isə? Əzab əziyyət. Yalnız, hə? Amma Bəxtin məclisin əvvəlində dedim ki, gərək şair o misranın altında o fikri ki, şeir sığalına aparacaqdı, bir ölüf dirilsin ki, o diri qalsın. Şair bunu eləməsə, kim eləyəcək? Şairin şeirində putdaşıqlar oldu, onu kim oxuyacaqdı ki? Kürkə birə düşür, bu aydın məsələdir. Məhəmməd müəllim, fikir və düşüncəyə onun düşməməsi üçün nə eləmək lazımdır? Kürkünü yaxşı saxlamaq lazımdır. Yəni, başını yaxşı saxlamaq. Başını yaxşı saxlamaq. Məhəmməd müəllim, istəsəydi, istəməsəydi, bir balaca axır dəqiqələrə yaxınlaşır. Valla, inan ikisində söhbət doğrudan çox doyulmazdı. Elə bizim də, özünüzün də sevdiyiniz şeirlərdən gəlib poeziya nümunələrindən deyil, şair şeirində daha çox yaxşı tanınır. Əlbəttə, onların. Bir şeir oxuyum, qutaraq deyilə bundan. Nə tərbiliriz? 5 dəqiqəmiz qalmamışdır. Oxuyun, yılab ikisini oxuyun. Buyurun, buyurun. Buyurun və bir musiqin imbrası ilə də yekunlaşaq. Deyir, dağlara qar yağıqdı, yumul, bənövşəm, yumul. Sonraki misrasında da deyir ki, dağlara gün düşüqdü, açıl, bənövşəm, açıl. Bu, o qədər duyğulu bir bayatı mahnıdır ki, bundan iki şeir yarandı. Nüsrət onu dağlara qar yağıqdı, yumul, bənövşəm, yumul yazdı. Sonra da mən yazdım, dağlara gün düşüqdü. Bir gün qarşılaşdıq, dedi, mən yazmışdım da, sən də açılı deyirsən.
Dedim ki, harda görüşürüz ki? Bir dedenin evlatlarıyıq. Bir misradan sen istifadə edə bilmən, o birisindən edə bilmirin. Rəhmətlik güldü keçdi. Açıl bənövşəm, açıl. Dodaq büzmə, amandı. Sensiz hava yavandı, kol dibi qəribsiyi açılmalı zamandı. Açıl bənövşəm, açıl. Sensiz quru şəkildim, aşk dara çəkildim. Daha səbrim tükəndi, açılmasan büküldüm, açıl bənövşəm, açıl. Baharım çaşbaş qalar, qar ərməz, qış qalar. Çəmən çiçəklə dolsa sənin yerin boş qalar. Açıl bənövşəm, açıl. Gülümsə ləçək ləçək. Gülüşümü gül içək. Müşküllərin üzünə açılası müşkül tək. Açıl bənövşəm, açıl. Gül avazın ucalsın, düğün fikrim ucalsın. Qaşqabaq töküb dünya, açıl eyni açılsın, açıl bənövşəm, açıl. Yönüm bizə tuş olsun, qızlar sənə qoşulsun. Könül sirrim sən, açıl sirrim faş olsun. Açıl bənövşəm, açıl. Ürəyim göynədi ki, bu göynək köhnədi ki, sənli dünya dünyadır, sənsiz dünya nədi ki? Açıl bənövşəm, açıl. Salama sahile çıkmaktan keçir.